Bu gün həm də eyni zamanda Sərdar bəy İsrail-Həmas münaqişəsindən 1 il ötür. Bu münaqişə haqqında nə deyə bilərsiniz? Əslində baxsam, mən bu münaqişəni Rusiya və İranın yaxın şərqdə Avropa və Amerikaya qarşı qurduğu bir oyun və beynəlxalq ictimaiyyətin Ukrayna dəstəni zəiflətməsi məqsədi ilə həyata keçirilən bir təxribat kimi qiymətləndirirəm. Baxın, indi Həmasın da liderləri yoxdur, Hizbullahın da liderləri yoxdur, Yəmən Husilərini də qırır Amerika. Demək olar ki, İranın nəzarətində olan qüvvələrin hamısı məhv olur. Və kimsə İsraili dayandıra bilmir. Nə Rusiya, nə İran. Və İsrail də açıq şəkildə bəhanə verdilər İsrailin əlinə. Çünki birinci kim hücum elədi? Həmas hücum elədi. Və salam, bir bəhanə verdilər. Və burada Rusiya da qıraqda qalıb, İran da qıraqda qalıb. Kim məhv olur? Ərəb xalqları. Livandır, oradan keçəcəklər, Suriya, oradan keçəcəklər, ora, buradan keçəcəklər. Baxın, deməli, Amerika dövləti rəsmi şəkildə razılıq verib ki, Yəmən və Suriya hücum olsun. Çünki oradan Husilər hücum eləyir İsrailə, Suriyadan da müəyyən qüvvələr Hizbullah şeyə hücum eləyir İsrailə. Ona görə də Yəməni də dağıdacaqlar, Suriyanı da dağıdacaqlar, Livanı da dağıdacaqlar. Artıq Livan ərzinin yarısı boşalıb, Livan bütün şəhərləri dağıdılır. Və burada çox maraqlı bir məsələ var. Bu İranla bağlı Amerikanın belə bir Telegraf qəzeti var, onun bir yazıçısı var, Alfred Hit adında. O deyir ki, 3-cü dünya müharibəsindən xilas olmaq istəyirsə, İranı məhv eləmək lazımdır. Həli. Çünki 3-cü dünya müharibəsiyə İranın apardığı siyasət gətirib çıxacaqdır. Və doğrudan da görək, bu 3-cü dünya müharibəsində İran gətirib çıxacaq. Xameyninin axırıncı Tehran cümə namazında bütün müsəlman ölkələrinə birləşib ki, müraciət edib ki, gəlin birləşək. Baxın, Ermənistanla bizim aramızda münaqişə olanda İran haradaydı? Ermənistanın yanında. İran indiyə qədər İran 50 dəfə müharibə aparıb. O mən daran vaxtını demirəm. Son 1-200 il. O müharibələrin içində bir dənə Xristian ölkəsində müharibə yoxdur. Hamısı müsəlman ölkələr aparıb. İraqla aparıb, Suriyanı aparıb, Türkiyəni aparıb, Azərbaycanla nəmli. Ancaq müsəlman ölkələrini, Ərəb ölkələri. Və sənin müsəlmanların birləşməsi sənə lazımdırsa, sən niyə bu Qarabağ məsələsində ermənilərin yanındaydın? Belə çıxı ki, sənə lazım olanda müsəlmanlar birləşməlidir, Azərbaycana lazım olanda sən Ermənistanın yanında durmalısan, Türkiyənin əleyhinə gedib Türkiyənin düşməninin yanında durmalısan və s. və s. Nəcə İran indiyə qədər bir xristiyan dövləti ilə münaqişə girmir və yaxud da hər hansı bir konfliktə girmir? Bunun konfliktə girdiyi tərəflər hamısı müsəlman ölkələridir. Xüsusən İranın apardığı siyasətin çox maraqlıdır. Nəticəsində ən çox ziyan görən ərəblərdir. Bu dünən bir deməli Livanın şiə lideri İran haqqında deyir ki, İran bizi məhv elədi. Apardığı siyasət nəticəsində Livan qaldı İsrailin hücumuna, bu gün İran bizə dəstək vermir. 5-6 dənə raket atıb, bir nəfər İsrailli yaralanıb. İsrailin rəsmi məlumatına görə bir neçə yerə düşüb, yanğın əmələ gəlib və s. və s. Bir neçə raketi düşüb müsəlman ölkələrinin arasında, qalanların hamısı Fransa və Amerika elə yolda vurub. Yaxşı, bu avanturiyə nəyə görə sən getdin? Nəyə görə o Husiləri, nə bilim, Hizbullahı, Həması qızışdırdın? Axı, ortalıqda Fələstin xalqı demək yerdə qalan ərazilərin hamısı işğal olunur. Fələstin xalqı deməli 30-40 minən artıq itki verib. Bütün Fələstin kətləri, şəhərlər dağılıb. Nəticə nə oldu? Sənin nə məqsədi nə idi? Nə qazandı? Bax, bu İsrailə qarşı apaq bir dənə şey. Beynəlxalq ictimaiyyətin diqqəti ora cəlb oldu. Ukrayna cəbhəsində Rusiya xeyli mirəllədi. Və salam şərəf, bu müharibənin İsrail-Fələstin axırıncı Həmas toqquşmasının yeganə bir nəticəsi oldu. O da Ukrayna cəbhəsində Rusiyanın əleyhinə güclənməsi.